çatmağımıza lap az qalmışdım. Heyif ki, o zəfəri canlı görmək mənə qismət olmadı. Kürdəxanlı qazimizin sözləridir bu. Niyə qismət olmadığını özü danışsın. Mənim yoluma bax, əzəldən haqlı. Mən bilirdim ki, nə vaxtsa gedəcəm və bunu dəfələrlə də yuxuda da görmüşdüm, döyüşümü də görmüşdüm. Necə deyək, qabaqcadan bunu elə bil ki, bilirdim, yaşamışdım bunu. Azərbaycan Silahlı Qüvvələri əks-hücum əməliyyatlarına başladığı ilk gündən Fərhad da özünə yer tapa bilmirdi. O da irəli atılmaq, döyüşlərdə olmaq, vətən müharibəsində iştirak etmək istəyirdi. İstəyinə də çatdı. Fərhad ilə ilk günlərdə könüllülər arasında yer alaraq cəbhəyə yollandı. Yuxularında gördüyü günləri yaşamağa başladı. Düz 20 gün dayanmadan döyüşən Fərhad oktyabrın 20-sində Şuşa şəhəri istiqamətində düşmən snayperinə tuş gəlir. Özü də yaralı yoldaşını döyüş meydanından çıxararkən. Gördüm ki, qızığın döyüş başladı da. Elə gördüm ki, sol tərəfdən bizim əsgərlərdən kimsə yaralandı, gəlir. Mən də onu orada qoya bilməzdim. Yanımda əsgər vardı, ona dedim ki, sən məni müşahidə elə, birdən görərsən də, məni vuran Mamet görərsən, onsuz da görmürük, meşəlikdir, sıx meşəlik. Mən sadəcə əylə-əylə bu formada gedirəm. Sağ əlim silahın qundağında, sol əlimdə qabaqdadır. Mən ona çata-çatda, ücə mənim sağ əlimdən, ücə silah tutan əlimdən, snayperdən vurdu. Mən də necə deyim, belə istəmirdim də yaralanam. Mən bir də silah tuta bilməyəcəm, belə əl təmiz elə bir şey, diyanıb da, stroydan çıxıb va belə. Əlimin üstünə, sonra silahın qundağına dəydi. Silahın qundağı məni saxladı. Deşib keçmişdi, hə? O, deşib keçmişdi. Fərhad yaralı halda çətinliklə də olsa döyüş yoldaşını təhlükəli ərazidən çıxara bilir. Amma bu dəfə özü qan itirdiyindən döyüş yoldaşlarının yanında huşunu itirir. Deyir, həmin vaxt məni hospitala göndəriblər, amma yolda yenidən düşmən bizi nişan alıb. Əlimi qaldırdım yuxarı. Əlimi qaldıranda minamiyot düşdü, qəlifəsi gəldi təzənə mənim. Bu barmağıma. Bəs mənim arzum o idi ki, mən Şuşaya gedim. Heç olmasa orada mən şəhid olum. Orada çatmışdıq ki, haradasa 20 kilometr deyim, 25 kilometr deyim, belə qalmışdı. Oranı da 2 gün ərzində gedəcək diyora. Fərhad yaralanmasını ailəsindən də gizlədib. Amma sonradan əmsi bunu öyrənərək, onun atanası ilə də bölüşüb. Döyüşdə yaralanmağına da heç mən hevsdənmirəm. Daha ki, şəhid olsa belə heç mən təsibsiz keçirməzdim. Çünki övladımə yetişdirmişəm. Arxada bir oğlum var, o da qurbandı. Oğul düşmən çəpəridir. Bu elə belə söz deyil. Onu biz eləməsək də gələcək nəsillərimizə saxlamadıq. Bax, mən o balaca uşaqlara o gün düzülüblər, deyirəm, baxın, bunlar aldılar Qarabağı. Artıq sizə qalmadı. Sizə qalmadı. Fərhad indi tezliklə sağalmasını, silah tutan əlinin əvvəlki vəziyyətə qayıtmasını gözləyir. Yoldaşlarının yanına qayıtmaq, çata bilmədiyi Şuşaya çatmaq üçün.
Thank you.